Jurnalistlərdən, vətəndaş cəmiyyəti fəallarından və ölkə siyasətçilərindən ibarət böyük bir qrup Xural qəzetinin redaktoru Əvəz Zeynalının həbsdən azad edilməsi çağırışı ilə Prezident İlham Əliyevə müraciət edib. Müraciəti 236 nəfər imzalayıb. İmza toplama kampaniyasını Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu həyata keçirib. Kampaniyanın yekunlarına həsr olunmuş bugünkü tədbirdə RATİ sədri Emin Seynov bildirib ki, Zeynalının işi üzrə yekunlaşan məhkəmə istintaqı ittihamın tamamilə əsassız, işin sifariş xarakterli olduğunu göstərib. Müdafiə tərəfin demək olar ki, heç bir vəsadəti təmin olunmayıb. Bundan başqa şikayəti jurnalistin həbsinə səbəb olan keçmiş deputat Gülər Əhmədovanın şahid, yoxsa zərər çəkən olduğu aydın olmayıb. Gülər Əhmədovanın işi bir adlıdır, görünən hissəsiydi. Və təbii ki, Əvəz Zeynalıya irəli sürülən o ittihamlar, gülməli ittihamlar 1 milyon rüşvət tələb edən və faktiki olaraq onu alan və boynuna da alan şəxs deyir ki, Əvəz Zeynalı məndən onu istəyir və yaxud 5-6 nəfər adam tapdılar ki, 2005-ci ildən, 2006-2007-ci ildən 100 manat, 200 manat pul istəyirlər və Əvəz Zeynalıya aparırlar hansı yazıların gelin getməməsi müqabilində. Bu çox bir gülünç bir işdir. Sonradan Əhmədova özü deputat mandatları alveri işi üzrə korrupsiya qalmaqalının figurantına çevrilib. Xüsusən o, Beynəlxalq Universitetin keçmiş rektoru Eşad Abdullayevdan 1 milyon dollar tələb etmək və fırıldaqçılıq ittihamlarına məruz qalıb. Əhmədova Zeynalını işi üzrə məhkəməyə məhəl qoymayıb, yalnız bir dəfə prosesə gəlib, sonradan isə təqsirləndirilən şəxsin və müdafiə tərəfinin suallarını cavablandırmaqdan yayınıb. Prokuror Zeynalını 11 il müddətinə azadlıqdan məhrum etməyi təklif edib və o, uzun müddətli həbs cəzasına məhkum edilə bilər. Bununla əlaqədar olaraq müraciətdə Zeynalının dərhal azad edilməsi çağırışı yer alır. Bu halda məhkəmənin hökmü qüvvəyə minmədən prezident hər hansı addım atmaq səlahiyyətinə malikdirmi? Bu suala cavabda Seynov bildirib ki, Abdullayevin yaydığı video yazılar sübut edib ki, məhkəmələr qərarları icra hakimiyyətinin göstərişi ilə qəbul edir. Bu zaman Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev 3 il əvvəl dövlət başçısının müdaxiləsindən və məhkəmənin hökmündən sonra Apellyasiya Məhkəməsinin Asif Mərzilini azad etdiyini xatırladıb. Zeynalının işinin siyasi xarakterli olduğunu deyən Əliyev xatırladıb ki, Xuralın redaktoru Prezident Əliyevi kəskin tənqid etdiyi məqaləsindən bir neçə gün sonra həbs edilib. Elə həmin vaxt ona qarşı bir neçə ittiham üzrə cinayət işi açılıb. Əliyev müraciətdən sonra Zeynalının azad ediləcəyinə şübhə etdiyini bildirib. Mən indiki durumda ki, bu adam var ki, var indi Prezident Administrasiyasında gün mətbuatın siyasətin müəlləşdirən, ona nəzarət edəyən vs. bu qrup varsa, mən aşağıda müsbət bir qərar yaxın günlərdə, yaxın aylarda görürəm. Bununla belə, jurnalist təşkilatları Zeynalının azad edilməsi uğrunda mübarizəni gücləndirməlidirlər. Cəmiyyətin fəallaşması, vətəndaşlarda öz hüquqlarını tələb etmək qətiyyətinin yaranması nikbinlik üçün əsas verir. Xural.com saytının redaktoru Əfqan Muxtarlı bildirib ki, Prezident öz administrasiyasının rəhbəri Ramiz Mehdiyevə məhkəmənin işinə qarışmamaq göstərişi versə, Zeynalının azad edilməsi haqqında ədalətli qərar qəbul edilər. Məhkəmə də istintaq kimi sifarişli başa çatıb və hazırda hakimlər ölkə rəhbərinin qərarını gözləyir. Söhbət getdi ki, İlham Əliyev məhkəməyə təsir edə bilməz. Yaxşı olardı ki, İlham Əliyev öz Prezident Administrasiyasının rəhbərinə göstəriş versin ki, məhkəməyə təsir göstərməsin. Əgər həqiqətən də Prezident Administrasiyasından konkret olaraq Ramiz Mehdiyevdən, Əvəz Zeynalından, digərlərindən məhkəməyə təsirlər olması, hesab etmək olar ki, məhkəmə daha ədalətli qərar çıxarır. Ya biz ən azından ona nail olmalıyıq ki, Ramiz Mehdiyevin komandası məhkəməyə təzir göstərməsi. Yani bizim əsas ən başlıca tələbimiz ondan. Martın 12-sində saat 10:00-da Bakı Ağır Cinayətlər Məhkəməsində Əvəz Zeynalı barəsində hökm oxunacaq.